Şiddətli şaxtalar və güclü qar Amerika Birləşmiş Ştatları, Kanada, Yaponiyanı əsarət alıb. Havanın belə kəskin dəyişməsi çoxlu sayda insanın həyatına son qoyub. Amerika Birləşmiş Ştatlarında minlərlə aviareys təxirə salınıb, Yaponiyada isə qarın normadan 3 dəfə çox yağması çətinliklər yaradıb. Ağ örpəyə bürünən yollar, qar altında qalan avtomobillər, buz bağlamış şəhər. Sadaladığımız mənzərə Amerika Birləşmiş Ştatlarında müşahidə olunur. Lakin bu gözəl mənzərə özü ilə bir sıra fəsadlara, hətta insan ölümünə də yol açıb. Belə ki, ölkədə son günlər davam edən qar çovğunu azı 46 nəfərin həyatına son qoyub. 12 ştatda qeydə alınan ölüm əsasən əlverişsiz hava şəraitindən irəli gələn yol qəzalarında baş verib. Yeri gəlmişkən, New York'un şimal-qərbindəki Buffalo şəhəri də qar çovğunu ilə üzləşib. Burada qar uçqununun hündürlüyü 2,5 metrə çatıb. Fövqəladə hallar işçiləri bir çox ərazilərə insanların köməyinə çata bilməyib. New York ştatının qubernatoru havanın belə kəskin dəyişməsini Buffalo tarixinin ən dağıdıcı qar çovğunu kimi səciyyələndirib. This is a war with Mother Nature. Biz müharibə içərisindəyik və bu təbiətlə müharibədir. Havanın belə kəskin dəyişməsi bir çox döyüşlərdən, çoxlu böyük fırtınalardan sağ çıxan Buffalo'nun uzun, zəngin tarixində ən dağıdıcı qar çovğunu kimi tarixə düşəcək. Qar çovğunu səbəbindən Amerika Birləşmiş Ştatlarında 5000-dən çox aviareys ləğv edilib. Uçuşun ləğv edilməsi səbəbindən səfərimi təxirə salmalı oldum. Amsterdama uçmaq əvəzinə mən Londona, oradan isə Amsterdama uçmalı olacağım. Mən qorxu içərisindəyim. Düzünü desəm, çox narahatam. Ümid edirəm ki, hər şey qaydasına düşəcək. Bunun üçün çoxlu dua edirəm. Şiddətli şaxtalar və güclü qar Kanadada da müxtəlif qəzalarla nəticələnib. Qəzalarda isə insanlar həyatını itirib. Sakinlərə havanın daha da pisləşəcəyi ilə bağlı xəbərdarlıq edilir. Yaponiyada isə son günlər yağan güclü qar 17 nəfərin ölümünə səbəb olub, 93 nəfər xəsarət alıb. Bundan əlavə, ölkənin şimalındakı Hokkaido prefekturasında güclü qar çovğunu nəticəsində azı 20 min ev işıqsız qalıb. Sinoptiklərin məlumatına görə Yaponiyanın şimal-şərq hissəsində normadan 3 dəfə çox qar yağıb. Raya Ramazanova, Aysən Ələkbərova, İTV Xəbər.